Elhop Surxay, Fətəlioğlu, Göçərin, İlçəkəndi. 5-6 idi bizim yollarımız belə vəziyyətdədir. İkində ki, xəstəmiz olur, yaşlılarımız olur, yolu gedib gələ bilmirik. Müsüsü Qərəməryən yolu bax bu vəziyyətdədir. Çox vaxtı müraciət elənilib, ağsaqqallarımız, nə bilim, ağbirçəklərimiz. Bu yola bir əncam qıran olmuyor. Nə olar sizdən bu xahiş edəyərik, bu məmurlardan, böyüklərdən, kiçiklərdən. Xahiş edəyərik, bir de bu yolu gedib gələ bilmirik. Biz elə bilcəyik ki, 2 matıq yolu 10 matıq gedib gəlirik. Həqiqi vəziyyət budur. İndi görürük. Maşınlar görsün, nə çalış. İndi sabahlarım bura yağış yağsa, burada qar olsa, heç çala çökürü o şoförlər görmür. Həqiqi görmür. Ki deyir, mənim maşınım qarda sınır, təmir olunmalıdır. Bu vəziyyəti görürük, biz də qarlıq çıxılmaz vəziyyətdə. Biz də keçi babı yox. Ona görə də xahiş edirik bizim bir məmurlardan, bu dövlətimizdən, bu baracamızdan, böyücümüzdən, bu yolumuza əmcam eləsinlər. Nə olarım? 1 matıq yolu biz 5 matıq gedirik. Həqiqə gedirik. Mən yolumuz yoxdur. Yoxdur yolumuz. Dağ özümüzdə, torpaq özümüzdə, işıq özümüzdə, qaz özümüzdə bu yolu gedə bilmirik. Həqiqə gedə bilmirik. Valla avtobus gəlmir. Avtobus gəlir, yarıdan qayıdır. Asfalt harda yaxşıdır, oradan qayıdır. Deyirik, qardaş, çür aşağıda mənə xəstəm var. Deyir ki, yox, getmirəm. Niyə getmirsən? Deyir ki, yolun pisdir. Getmirəm. Skoru çağırım, gəlmir. Deyir, yolum qardaş, yolun yoxdur, gəlmirəm. Niyə gəlmir? Nə olur, biz də kətçiyik, biz də insanıq, biz də bu yolun vətəndə. Bizim də qazilərimiz var, bizim də şəhidlərimiz var. Kibək şəhidin yoxlamağa gəlir, ziyarət eləməyə gəlir. Kimsə yoxlamağa gəlir. Mən qonağım gəlir, gəlmir. Deyir, qardaş, yolun yoxdur, gəlmirəm. Niyə gəlmir? Yol. Verdə bu yolumuzu, çəkən yolumuzu. Yol Allahdan qalır. Hakim Əzbur. Hakim. İlçəkən sakiniyəm. Bax, bu indi hələ ki, bu Dərəməyən üstü linası 22 kilometr yoldur. Hələ bunun yaxşı yeri buradır. Bu insə kəndinə gedir. O müsliyyət təsirində, Alpoot kəndində, müsli kəndində var ki, maşın girib çıxmır, texnika yoxdur. Toz milləti qırır. Minə yaxın bu insə kəndində tələbə var. Hamısı bu toz içində məktəbə gedir, gəlir. Nümayəndə gedim insə kənd salmasının sakinlərinə soruşum ki, gediş-gəliş çox pis vəziyyətdədir, texnikaları əldən çıxır. Skoru çağırsan gəlmir, deyir, o yolun vəziyyəti pisdir, biz oraya gedə bilmirik. Rayonla əlaqə tamam kəsilib, gediş gəlmir. Bu 10 dəqiqəlik yolu biz 35-40 dəqiqə gəlib gedir bu Qərəməyən qəsəbəsinə. Vəziyyət çox pisdir. Yeri dəyişmə. Həkim dalıyacaq, gəlirsən, gedirsən maşını, gedə bilmir. İkinci skoruş, birinci skoruş, yeri gedir. Həkimlər gəlmir. Bizə bahar yoxdur. Özür görürsünə bu vəziyyəti, baş üzrə durun. Müvafiq orqanlara xahiş edirəm, bu yola əlaç qılsınlar. Kəndi üçün o artıq qıraqda yaşayan məsələn uşaqlardır, Rusiyada da dolan. Kabilləşmə işi aparıblar, nə bilim, o işıq çəkiblər, kəndi işıqlandırırlar. Qaldı ki, bu yol bizim gücümüzdə diyorum, ama gücümüz çatmır. Xahiş edirəm, bu yola bir şey, imkan olsun, vəziyyət qılınsın, belə olmaz. 85-ci ildə, 84-cü ildə, axırıncı vaxtları, 90-cı ildə bu yoldan heç kimin xəbəri yoxdur. İpək yolu çəkildi, məsələn, Bakı yolu, Yevlax yolu, bütün bu dağın daşını, hamısını daşıdılar, bu şaqmanlar, 60 tonluq kamazlardır. Hamısı işlədi bu yolu dağıtdılar, törtdülər. Deyirlər, bərpa eləyəcək, bərpa eləyəcək. İndiyə kimi hələ heç nə yoxdur. Mən Göçərən Ağasabad kənd sakini, 2-ci qrup Qarabağlıyam. Qardaş, bizim bir problemimiz yol problemidir. Qərəməyəmə çıxıb qayıtmaqdır. 22 kilometr yoldur. Bu yol işləmək vəziyyətində deyil. Yəni işləmir yollar. Əsas məsələ budur ki, yəni yanğın olur, pajarlı yük maşını, ağır maşınlar da gəlib gedəmir, vaxtında çatamır hadisə yerinə. Yanğın həddini artıq böyük olur. Xəstəmiz olur, gətirəmirik, çıxamırıq. Yəni yol çox pis bərbat vəziyyətdədir. Yəni uzun müddət işlək yol olub. 85-84-cü ildə axırıncı remontu olub. Ondan sonra remont getmir bu yollarda. Gedib gəliş çox pis vəziyyətdədir. İndi faktını özü çəkəndə də biləyirsiniz, görürsünüz, gedirsiniz, yarısınız. Xəstə, həkim gəlir, gəlmir. Yəni, Qərəməyən kurqını deyirik biz. Yəni, orada kim gəlir, oradan aşağı gəlmir. Yəni, yol yoxdur. Təcil yardım gəlmir. Yəni, çox şey, çox pis vəziyyətdədir vəziyyət. Xəstəmiz olmaq yəni, vaxtı rayonuna çatdıra bilmirik. Burada xəstə yolda keçinir. Hökumət orqanlarından,
yol istismar dairesindən. Hansısa bu yola təşkilatlar var, baxırlar. Xahiş edir bizim yolumuza bir əncam qılsınlar. Yəni gəlib baxsınlar, ölçsünlər, biçsinlər. Yəni bu fakt yalan deyil. Bu faktı deyirik biz. Bu yol bu gündə. Deməli hal-hazırda mən kürdəmə istiqamət hərəkət etmişəm, gəlmişəm, gedəm deməli köç. Qaraməlim kuruğuna. Kürdəmirdən demək gəlmişəm mən 13 dəqiqə müstün kuruğuna Kürdəmirdən. Hal-hazırda amma gəlmişəm 26 dəqiqə mən hələ bu yolu Qaraməlim kuruğa çıxa bilmirəm. Maşın darmadağın olur. Yəni yol az halbuki bugünkü günə azan vəziyyətdə suyan sürüşdür. Bilmirsən balların çörək pırıldadarsan bilmirsən maşını sınıf günü təmin etsin. Yəni belə bugünkü gündə yəni bu vəziyyətdə bu ölkədə bu yol bir yarası vəziyyətdədir də. Yəni ki bugünkü gün bizim ölkə yaramır bu yol. Yəni vəziyyət bu göz qabağında yəni azı xal bir özünüzdə ki filala bu yol gəlirsiniz də bu müxbirə bu yol gəlsin bu yolu görürsüz də. Yəni ki bugünkü gün bu yerin yolla hərəkət edir hələ quraqlıqdır, limon yağışı var, qarı var, nə bilim, şaxtası var, nə bilim, dumanı var, bu yolda hərəkət etmək mümkün deyil. Xahiş edirəm bu yolla bir əlaqədar bu bir nəsə bir yuxarı təbəqəli insanlar bu yola bir yol çəkərlər, yolu təmin edirlər ki, bu insanlar rahat şəkildə yaşasınlar bu yolda. Aynen. Və yolda hərəkət etsinlər.